Bir neçe gün bundan önce Mərkəzi Milli Bankın yeni binasının tikilməsi bildirilmişdi. Bu isə heç də cəmiyyət arasında bir mənalı qarşılanmayıb. Sakinlərin əksəriyyəti bu addımı gərəksiz hesab etdiyini desələr də, bunun tam əksini deyənlər də oldu. Yeni Milli Bankın binasının tikilməsinə. Yeni bir Milli Bankın binasını tikmək lazım diyor. Ona ayrılan pulları versin bu şəhid ailələrinə, onlara, qazilərə. Neçə mərtəbə? O boyda Şveçarski bankda 2 mərtəbədir bank. Moskva kimi şəhərdə 2-dir ya 3-dür. Bizdə nə 10 mərtəbədir, hələ azlıq eləyir, deyir bir azda qaldıraq. Düzgün eləmirlər. Nə deyim ki mən? Nə deyə bilərəm? Ya sizcə bu çətin vəziyyətdə buna gərək varmıdır? Mən dedim ki, yəni öz binası yaxşıdır da. Elə kifayət. Fikirləşirəm ki, 450 min manat, milyon manat. Hər özdəki mən eşitdiyimə görə dollarla deyilirdi söhbət. Bu pulu bir dənə ki, ofisin və yaxud da ki, bir dənə inzibati binanın tikilməsinə xərcləməyə ehtiyac yoxdur. Milli Bankın özünün layiqli binası da var, yaşaya da bilər. Hələ neçə illərdə bundan sonra o bina yararlıdır. O pulu Qarabağda, nə bilim, imkansızlara, şəhid ailələrinə, nəsə xərclənsə daha effekt olur, əmərəli olur. Sübətim odur ki, adətən belə şeyləri, yəni hiç istəmərəm ki, bu bina niyə tikilsin, belə varımız bina, yəni Milli Bankın binası, Allah şükür, çox qəşəng binadır. O pulu elə ayıralar bu döyüşdən gəlmiş yəni əskərlərimizə, bir dəqiqə işsizlər. Ondan sonra kiçik sahibkarlara yəni köməklik göstərsinlər. Hamısı bir dəqiqə şeydən karantin vəziyyətindən çıxıblar. Heç bir yəni çətin vəziyyətdədirlər. Yəni bu şeylərə bu pulu xərclənsə daha yəni sərf eləyən bir şey olar. Vallahi o barədə o qədər siyasətçi deyirəm, nə də ki başım çıxmır. Belə götürəndə vallahi heç bizə hələ o lazım deyir. Ona görə ki bu dəqiqə fakt bizim ölkədə bizim hələ mənim oğlum bu dəqiqə əskərdədir, səngərdədir. Hələ çıxıb gəlmir belə, buraxılış yoxdur elə, buraxmırlar, saxlayıblar. Qaldı ki, mən bir söz deyə bilmərəm. O dövlətdir, özü tikər, bizim pulumuzla tikmir ki, öz nazirlərin pulu ilə, yəqin ki, kömək əcədə var, onlarla tikir. Nə istəsə özü bilər, valla bizi bir şey yoxdur. Mən o pulu deyə bilərəm ki, şəxsən mən, məsələn, mən öz dərdimi deyirəm. Mən heç yerdə işləmirəm, eləmirəm. Nə də məşğulluqda qeydiyyatlıyam. Bu hökumət mənə, mənim oğlum əskərdədir, nə yardım verdi, nə 190 manat mal alırdı. Hələ də yazmışam cimdə, məktubun dalıcını yollayıram nazirliyə, mənə bildiriş verir, ancaq bildiriş gəlir. Ama bu bildirişləri mən neyinə? Suyun içində qoyub içim dedim ki, mənə bir real cavab verən yoxdur. Mən dərdimi kimə edim, isə mən bilməm. Valla, nə deyə bilərəm ki, mən bir vətəndaş kimi deyə bilərəm ki, yəqin ki, bu yuxarıda oturanlar var, hökumət özü gözəl bilər. Ehtiyac var ki, tikirlər. Olmasa tikməzdir. Bu yani tikilməyə çox gözəl şeydir, yəni ki lazımdır. Ancaq bu əksər arada bu banklar ki var, yəni o Milli Bankı demirəm məsələn. Var məsələn Kapital Bank kimi məsələn bir banklar yox ki var. İndi yəni ki bu biraz o adamı get-gələ salandırırlar. Qurulması lazımdır. Yəni ki tək Bakı şəhərində olacaq da bu elədir. Başqa bir rayonlarda bu filial olmayacaq ki. Yəni olmağı yaxşıdır. Onun bir ziyanı yoxdur məsələn. Məsələn, əhalisi, sakinlər. Belə bir o işçi qüvvəsini biraz artırsa, Allah yaxşı olar. Ona görə ki, damad valla bu banilərin əlində əsir yesir qalır. Onu xalqa da sərf eləsinlər. Elə bir də var da, neçə indi yaradı, bu indi yaramır. Hə? İndi o pulu elə xalqa zadır, sərf eləsinlər də camad. Düzdür. Xalq olunmazsa ölkə ola bilər, yəni ki, belə var da, neçə indi. İndi yəcək yarandı, indi yaramır. Sadə adamların fikri ilə onsuz da razılaşan yox deyil. Ancaq biz fikir bildirə bilərik ki, necə eləsinlər, nə? Mənim fikrimcə, məsələn, əgərləri gözəl bir bina Bakı şəhərində, o boyda bina ucalıb, o varsa, nə ehtiyac var o birisinin tikilməyə? Yəni, əlavə xərcdir. O xərcə, Qarabağ kimi dağılmış yerdə neçə-neçə evlər, ondan sonra binalar, nə bilim, məktəblər, adlar tikilə bilər. Bu olsa daha yaxşı olar. İnsanlara xeyir olar. İnsanlar üçün evlər tikilsin, ondan sonra yaxşı parklar salınsın, filan edəsin. Axı, nə ehtiyac var? Yoxdursa əgər, deyər ki, hə, üçüdür bilmir. Bizdəki deyirəm, yəni bizə onsuz da fikir verən olmayacaq. Ancaq sözümüzü deyirik də belə deyirik.